Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleykum ve rahmetullah. Her vaxtınız xeyirli olsun aziz tələbələr. Bugünkü dərsimizdə əxlaqi dəyərlər barəsindədir. Əxlaqi dəyərlərdən biri də insanın helimli, səbirli və öz qəzəbini udmasıdır. Ki bu barədə də Qur'an ayələri və həmçinin hədislərimiz var. Həqiqətən helimli olmaq, səbirli olmaq, yersiz yerə qəzəblənməmək insani keyfiyyətlərdən və əxlaqi dəyərlərdən biridir ki, insanın mənəvi baxımından kəmala tərəf tərəqqi etməsinə səbəb olan xüsusiyyətlərdən biridir. Təbii ki, ilk öncə helimin nə olmağı barəsində qısa bir tərifi sizlərin nəzərinə çatdırım. Sonra bu barədə nazil olmuş Qur'an ayələri və Əhl-i Beytdən və Əziz Peyğəmbərimizdən nəql olunmuş bəzi hədisləri siz əzizlərin nəzərinə çatdıracaqam. Burada Qur'an-ı Kerimdə və həmçinin hədisdə və bu ayə və hədislər əsasında əxlaq elmində gəlmiş iki ünvan zikr olunub. Birincisi, helim və helimli olmaq. İkincisi, qəzmül qeyz, yəni qəzəbi udmaq. Əxlaq elmində helim bu formada tərcümə olunub. Nəfsin aram olması, belə ki, qəzəb onu tez özündən çıxarmaması. Yəni, helimi əgər biz məna etmək istəsək, bu cürədir. Yəni, insan gərək öz qəzəbini kontrol etsin və qəzəb bunu adi haldan çıxartmasın və bunu öz nəfsini kontrol etməyə qadir eləsin. Hər kəs helimli olarsa, bir növ qəzəb bunu tez özündən, öz adi halətindən çıxara bilməz və öz nəfsini istədiyi vaxt cilovlayar və yersiz yerdə qəzəb qüvvəsindən istifadə etməz. Belə bir insana helimli insan və həlim olan bir insan deyilir. Mən əgər istəsəm həlim kəlməsini daha da doğru və dəqiq məna edəm, baxın, bəzən helim və səbir eyni formada zikr olun. İnsan gərək səbirli olsun, insan gərək helimli olsun. Bu kəlmələr bir-birinin kənarında istifadə olunur. Lakin səbirdən helimin qısa bir və dəqiq bir fərqi vardır. Səbirli olmağın mənası budur ki, hər hansı bir müsibət gəldi sənə yetişdi və yaxud da hər hansı bir insandan sənə bir zərər və səni narahat edən və səni əsəbləşdirən, səni qəzəbləndirən bir şey baş verdi, sən onun müqabilində qəzəblənmirsən, narahat olmursan və dözürsən. Buna deyirlər səbir. Amma helimin bundan da bir üstün cəhəti var. O da bundan ibarətdir ki, sən dözməkdən əlavə o xoşa gəlməz hadisənin müqabilində yaxşı bir reaksiya verirsən. Yəni, dözməkdən əlavə səndən belə bir halətdədir ki, adətən gərək qəzəblənəsən, mənfi bir reaksiya verəsən, yox, helimli insan mənfi reaksiyadan əlavə müsbət bir reaksiya verir. Məsələn, nümunə olaraq mən zikr eləmək istəyirəm, hamınızı eşidibsiniz yəqin ki, Həzrət İmam Həsən əleyhissalamı, bir nəfər Şamdan gələn ki, İmam Həsən əleyhissalamı yaxşı tanımırdı, müqabilində dayanaraq, ağzına gələn münasib olmayan nalayiq sözləri İmam Həsən əleyhissalama deyir. Belə bir vəziyyətdə adətən adi insanlar narahat olur, əsəbləşir, dözümsüzlük göstərir və müqabil tərəfə
bir reaksiya, mənfi bir reaksiya göstərir. İmam Həsən Əleyhisselamın tarixində qeyd olunmuş, İmam Həsən Əleyhisselam nəinki bu şəxsin müqabilində səbir göstərdi, dözüm göstərdi, bundan əlavə onun müqabilində müsbət bir reaksiya verdi. Bu onu dedi ki, sən qərib insansan burada, evin yoxsa ev verim, ehtiyacın varsa ehtiyaclarını ödeyim və bu kimi müsbət reaksiyalar İmam Həsən Əleyhisselamdan görsəndi ki, buna deyirlər helim. Bu bir növ helimin səbirdən üstün olmağına bir işarədir. Bir kəlmədə qəzmülğiz, yəni qəzəbi udmaq kimi Quran ayələrində və hədislərdə gəlmişdir ki, qəzmülğizin də mənası budur ki, insan qəzəbli olan halında qəzəbini kontrol edə bilsin. Qəzəbi udmağın mənası budur. Yəni, insana qəzəb hissi gəldi. Qəzəb hissi gələndən sonra istər-istəməz insan qəzəbinə uyğun olaraq reaksiyalar göstərir. İnsan qəzəbinə tabi olmasın və qəzəbinə uyğun olaraq mənfi hərəkət eləməsin. Buna deyirlər qəzmülğiz, yəni qəzəbi udmaq. Amma bu barədə gəlmiş Quran və hədislərdə siz əzizlərin nəzərinə çatdırım. Allah Mutaal Ali İmran surəsinin 134-cü ayəsində gözəl xüsusiyyətlərdən biri olan qəzmülğiz barəsində buyurur. Vəl qadimin əl-qəyz vəl afinə əninnas vəllahu yuhibbul muhsinin. Mömin insanlar o kəslərdir ki, qəzəblərini udarlar. Təqvalı insanlar, mömin insanlar, gözəl insanların xüsusiyyətlərindən biri budur ki, qeyzlərin, qəzəblərin udarlar. Və ləafinə əninnas, qeyzlərini, qəzəblərini udmaqdan əlavə insanları bağışlamağı bacararlar. Və ləafinə əninnas, insanların xətalarından, günahlarından əff edərlər, onları bağışlayarlar və davamında budur ki, vəllahu yuhibbul muhsin və Allah ehsan edənləri sevəndir. Yəni, burada qeyzi udmaq, qəzəbi udmaq, insanları bağışlamaq, insanları bağışlamaqdan əlavə onlara yaxşılıq etmək. Ki, Allah mütəbbi ki, vəllahu yuhibbul muhsinin, Allah mütəbbi ehsan edənləri, başqalarına yaxşılıq edənləri sevir. Bu bir ayə. İkinci bir ayə Həzrəti İbrahim əleyhissalam barəsində Quranda nazil olub. Hud surəsinin 75-ci ayəsi. Bu ki, İnnə İbrahimə Allah mütəala bütün peyğəmbərlərin müsbət cəhətlərini Quranda zikr edir. O cümlədən Həzrəti İbrahim əleyhissalamın müxtəlif xüsusiyyətlərinə, məxsusən də onun helimli olmasına işarə edir. Bu ki, İnnə İbrahimə ləhəlimun. Həqiqətən Həzrəti İbrahim əleyhissalam çox-çox helimli, dözümlü və insanların xətalarının müqabilində öz qəzəbini udan bir insan idi. Başqa bir ayədə Yusuf peyğəmbərin surəsindədir ki, 84-cü ayə Allah mütəbbi ki, və təvəllə anhum və qala ya əsəfə alə Yusuf və biyəllədə aynahu Həzrəti Yaqub əleyhissalamın vəsbində buyurur ki, Həzrəti Yusuf əleyhissalamın başına o hadisəni gətirən qardaşlarının müqabilində Həzrəti Yaqub əleyhissalam çox narahat oldu. O qədər ağladı ki, gözləri ağlamaqdan, kədərdən və biyəzzət əynəhu minəl huzum, qəm qüssədən gözləri ağardı. Fəhuvə kəzim, narahat idi. Öz övladlarının xəta eləməyin, günah eləməyin bilirdi. Çox narahat idi Həzrəti Yusuf əleyhissalam üçün bir övladını əldən vermişdi. Lakin qəzəbli olduğu halda fəhu və qəzimun, o öz qəzəbini udmağı bacarırdı və udurdu. Bu da Quran ayələr ki, Allah mütəala peyğəmbərlərin vəsfində buyurur və həmçinin o kəslər ki, öz qəzəblərini udur, onların mədhi barəsində müxtəlif ayələrdə bəzi məsələləri zikir edir. Amma rivayətlər. Birinci rivayət əziz peyğəmbərimizdən nəql olunub. Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləm, İnnər rəculə ləyudriku bil hilmi dərəcədə saimil qaim kənzülümmal kitabında nəql olunub. Peyğəmbərimiz bu ki, insan hilm nəticəsində gündüzləri oruç tutub gecələri namaz qılanın əzrinə yetişə bilər. Yəni, fərz edək, insan əlbəttə bu vacibi namaz qılan, vacibi oruç tutandan söhbət getmir. Bir insan, fərz edək ki, qəzəbini uda bilmir, amma gecələri səhərə qədər ibadətlə məşğuldur və gündüzlərdə il boyu oruç tutur, müstəhəb oruç tutur. Bir nəfər də öz vacibatına, vacibi namazlarına, vacibi orucuna kifayətlənir, amma əxlaq sahibidir, özünün qəzəbini uda bilir
Belə bir insanın dərəcəsi həmin gecəni səhərə qədər ibadət edən və gündüzləri oruç tutan insanın dərəcəsi ilə eynidir. Peyğəmbərimiz bir şəxs helm nəticəsində daimi oruç tutan və gecələri səhərə qədər ibadət edənin dərəcəsinə yetişə bilər. Nəyin nəticəsində? Gözəl bir xüsusiyyət olan öz qəzəbini kontrol etmək nəticəsində. Məlum olur ki, həqiqətən öz qəzəbini yerində udan və onu kontrol edən bir insan bu xüsusiyyət nəticəsində kamala yetişsin və mənəvi baxımdan Allaha yaxınlaşsın. Necə insan namazın vasitəsilə, oruç tutmağın vasitəsilə Allaha yaxınlaşa bilərsə, müəyyən dərəciyə nail ola bilərsə, həmçinin insan gözəl əxlaqi xüsusiyyətlərin vasitəsilə də Allaha yaxınlaşa bilər, Allah yanında öz dərəcəsinin mənəvi baxımından ucalda bilər. Bu bir hədis Peyğəmbərimizdən. Başqa bir hədisdə İmam Sadıq əleyhissəlam helmli olmanın əhəmiyyəti işarə edir və buyurur ki, İza ləm təkun həlimən fətəhəlləm, əgər heç həlimli olmasan da belə, dözümlü şəxs ola bilməsən də, özünü həlimli olmağa vur. Yəni, bir növ insan helimli olmağa ələ gətirmək üçün gərək bir növ çalışsın, zəhmət çəksin. Elə hər bir qəzəblənəndə qəzəbi eymal eləyəsən, mənfi reaksiyaları özündən göstərəsən, təbii ki, heç vaxt helimli ola bilməyəcəksən. Əgər istəyirsən helimli olasan, hal-hazırda əgər helimli deyilsənsə, onun ələ gətirmək yollarından da biri budur ki, özünü helimliyə vur. Yavaş-yavaş görəsən, bir müddətdən sonra helimli olmaq xüsusiyyətinə malik olmasa. Başqa bir hədisdə Həzrət Əli əleyhissalam nəql olunub ki, qalə Əliyyün əleyhissalam, kəmalul ilmi əl-hilmu və kəmalul hilmi kəsrətul ehtimal vəl-qəzi. Buyur ki, elmin kamilliyi helimlədir. Bizim də ata-babalarımız, atalar sözü də var ki, helimsiz elm dərdə dəyməz. Həqiqətdə bu deyilən sözün mənşəyi Həzrət Əli əleyhissalamın bu kəlamıdır. Buyurur ki, elmin kamilliyi helimli olmaqdadır. Əgər bir nəfərin elmi var, savadı var, lakin onun helmi yoxdursa, bunun elmi var, amma elmi kamil elm deyil. Bunun elmin kamalına hələ yetişməmişdir. Əlbəttə, helmin də kamilliyi budur ki, başqalarından münasib olmayan rəftarlarının müqabilində insan dözümlü olsun, vəlkəzin və öz qəzəbini utsun və mənfi reaksiya göstərməsin. Pəs elmin kamalı helmli olmaq, helmin də kamallı budur ki, insan başqalarının münasib olmayan, başqalarından görünən nalayiq rəftarların müqabilində dözümlü olsun, qəzəbini utsun və onların müqabilində mənfi reaksiya göstərməsin. Bu da bir hədis. Başqa bir hədisdə İmam Sadıq əleyhissalamla yenə nəql olunub, buyurur ki, Ələyikə bil helmi fə innəhu ruknul elm. Sən gərək helmli olmağı bacarasan. Çünki helmli olmaq elmin rüknudur və elmin dirəyidir. Əgər bir insan elmi varsa, helmi yoxdursa, həqiqətə bunun elminin dirəyi, elminin əsası və kökü, söykənəcək sütunu yoxdur. Bu, helm barəsində gəlinmiş ayə və hədislər. Təbii ki, bu sifətin, bu helm sifətin nə qədər əhəmiyyəti və nə kimi faydaları var və hansı yolla biz ələ gətirə bilərik, bu barədə gələn dərsimizdə də yenə bəzi məsələlərə işarə edərik. Hamınızı Allaha tapşırıram və səlamu əleykum və rəhmətullahi və bərəkatuh.